Quba rayon polis şöbəsinin əməkdaşları tərəfindən narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı əməliyyat keçirilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Quba regional qrupundan verilən məlumata görə keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində narkotik vasitələrin əldə etmə, saxlama, daşıma və satmaqda şübhəli bilinən rayon sakini Sasun Yusufov saxlanılıb. Həmin şəxsin üzərinə və yaşadığı evə keçirilən baxış zamanı 11 kilogram 198 gram narkotik vasitə olan marixuana aşkar olunaraq götürülüb. Faktla bağlı Quba rayon polis şöbəsində cinayət işi başlanılıb və məhkəmənin qərarı ilə Sasun Yusufovun barəsində həbs qəti imkan tədbiri seçilib.